Azərbaycanlı həkim Almaniyada klinika açıb. 30 minlik əhalisi olan Bad Zwischenland şəhərində açılan onkoloji klinikanın rəhbəri Azərbaycan Tibb Universitetinin məzunu, tibb elmlər doktoru Emin Abbasovdur. Doktor 2014-cü ildən 2017-ci ilə qədər Azərbaycanda Milli Onkologiya Mərkəzində çalışıb, daha sonra Almaniyaya köçüb. Emin Abbasov hematoloq və daxili xəstəliklər üzrə onkoloqdur. 2019-cu ildən etibarən Klinikum Oldenburg Ağır Klinikasında işləyib. Emin Abbasovun qurduğu onkoloji klinikada hər növ xərçəngin müayinəsi və müalicəsi həyata keçirilir. Mövzu ilə bağlı tibb elmlər doktoru Emin Abbasov ilə əlaqə saxladıq. Doktor Səhiyyə televiziyasına klinika haqqında ətraflı məlumat verdi. Əvvəla sizi və Azərbaycan xalqını öz adımdan və Almaniyada çalışan Azərbaycanlı həkimlər adından salamlayıram. Nəyə görə cəm şəkildə deyirəm? Çünki bugün burada birimizin əldə etdiyi uğur hamımızın, bütün Azərbaycan xalqının uğurudur. İlk öncə ona aydınlıq gətirmək istəyirəm ki, bu tam özəl klinika deyil, dövlət tərəfindən qeydə alınmış klinikadır və burada bütün onkoloji və hematoloji xəstələr etnik qrupundan asılı olmayaraq müayinə və müalicə oluna bilirlər. Bu klinikada xəstələr ənənəvi kimyoterapiya ilə yanaşı, xəstəyə özəl təyin edilmiş immun müalicələr ala bilirlər. Azərbaycanda çalışdığım müddətdə Milli Onkologiyada mənə təcrübə yığmağımda və Almaniyaya gəlməyimdə dəstək olan başda rəhbərlik olmaqla həkim yoldaşlarıma dərin minnətdarlığımı bildirirəm. Hər bir uğur əziyyətli olduğu kimi bu yolda eniş yoxuşludur və sonda sizə və sizin televiziyaya bizi diqqətdə saxlayıb uğurlarımıza dəstək olub paylaşdığınız üçün təşəkkür edirəm. Sonda tibb elmləri doktoru Emin Abbasov Səhiyyə televiziyasının tibbi maarifləndirmək üçün gördüyü işləri təqdir etdiyini vurğulayıb.